Gəlin bir nəticə ehtimal sualına baxaq. Fərzdədəki zəmbirdə 9 qırmızı, 2 mavi və 3 yaşıl top var. Zəmbirdən çıxarılan ixtiyari topun mavi olmama ehtimalı nəcədir? Gəlin zəmbilimizi çəkək. Bu zəmbildir və fərzdədəki bu şəffafdır. Qıldana bənzəyir. Bu zəmbirdə 9 qırmızı top var. Gəlin bunları çəkək. 1 2 3 4 5 6 7 8 9 qırmızı top. Bir az narıncı oxşayır, amma eyb yoxdur. 2 mavi topumuz var. Bu birincisidir, bu da ikincisidir. Sonra isə 3 yaşıl topumuz var. Deməli 1 2 3. Zəmbərdən çıxarılan ixtiyari topun mavi olmama ehtimalı neçədir? Fərz edək ki, bütün bu topları qarışdırmışıq və hər birinin çıxma ehtimalı bərabərdir. Burada bütün əlverişli halların sayının bütün mümkün halların sayına nisbətini tapmalıyıq. İlk olaraq bütün mümkün halların sayını tapaq. Torbadan neçə dəfə fərqli top çıxara bilərik? Bu əslində torbada olan topların ümumi sayına bərabərdir. Deməli 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 mümkün hal var. Bu mümkün halların sayıdır. Sonra isə əlverişli halların sayını tapmalıyıq. Bildiyimiz kimi 14 = 9^2 + 3. Bunlar arasında əlverişli halların sayı neçədir? Yadda saxlayın. Torbadan çıxan top mavi olmamalıdır. Başqa sözlə desək, torbadan çıxan top qırmızı və ya yaşıl olmalıdır. Çünki digər rəng qırmızı və yaşıldır. Mavi olmayan üç topumuz var. Belə düşünə bilərik. Ümumilikdə 14 topumuz var. 2-si mavidir. 14-2 12-yə bərabərdir. Bu mavi olmayan topların sayıdır. Bunları saya da bilərik. 1 2 3 4 5 6 7 8 9 10 11 12. 12 ədəd mavi olmayan top. Bu əlvərlikdə halların sayı böl bütün halların sayına bərabərdir. Biz bu ədədi sadələşdirərik. Burada 12 və 14 2-yə bölünür. Həm sürəti, həm də məxrəci 2-yə bölsək 6/7 qalır. Deməli, torbadan çıxarılan ixtiyari topun mavi olmama ehtimalı 7-də 6-dır. Başqa misala baxaq. Aşağıdakı ədəd sırasından ixtiyari seçilən ədədin 5-in bölünənə olma ehtimalı nəcədir? Deməli, əlverişli halların sayı ilə bütün mümkün halların sayı nisbətini tapmalıyıq. Əlverişli hal çıxan ədədin 5-in bölünən olmasıdır. Bütün mümkün halların sayı nəcədir? Bunu düşünək. Neçə ədəd var? Burdakı ədədləri sayaq. 1 2 3 4 5 6 7 8 9 10 11 12 Deməli 12 mümkün hal var. Hər birinin seçilmə ehtimalı eynidir. Burdakı 12 ədədinin neçəsi 5-in bölünənidir? Başqa rəng seçəcəm. 5-in bölünənlərini seçək. 32 5-in bölünəni deyil. 49 5-in bölünəni deyil. 55 beşin bölünənidir. Biz təkrik mərtəbəsində 5 və 0 olan ədədlərə baxmalıyıq. 55 beşin bölünənidir. 35-in bölünənidir. Bu 6 * 5-dir. 55 11 * 5-dir. 56 yox, 28 yox. Bu 5 * 10-dur. Bu 8 * 5-dir. Bu da eynidir. 8 * 5-dir. Deməli bunlar beşin bölünənləridir. 45 9 * 5-dir. 35-in bölünənə deyil. 25 5 vur 5-dir. 5-in bölünənlərini dairəyə aldım. Deməli bütün mümkün halların arasında 5-in bölünənlərindən çıxması halı 1, 2, 3, 4, 5, 6, 7-dir. Mümkün hallar 7-dir. Deməli seçilən ədədin 5-in bölünəni olma ehtimalı 12-də 7-dir. Başqa misala baxaq. Çevrənin uzunluğu 36 pi-dir. Bu çevrəni çəkək. Deməli çevrənin uzunluğu 36 pi-dir. Fərz edək ki Çevrəmiz təxminən buna bənzəyir. Bu çevrənin uzunluğunun 36 pi olduğu deyilir. Şərhdə deyilir ki, bu çevrənin daxilində sahəsi 16 pi olan balaca bir çevrə var. Deməli, bu böyük çevrənin daxilində kiçik bir çevrə var və sahəsi 16 pi-dir. Böyük çevrə daxilində ixtiyari olaraq bir nöqtə götürülür. Bu nöqtənin həmçinin kiçik çevrə daxilində olmaq ehtimalı nə qədərdir? Bu bir az maraqlıdır. Çünki burada sonsuz sayı da nöqtə götürə bilərik. Çünki bu əvvəlki misallardakı kümə toplar və ya müxtəlif ədədlər deyil. Əslində biz burada sonsuz sayı da nöqtə götürə bilərik. Deməli götürülən nöqtənin həm də kiçə çevrə daxilində olma ehtimalını hesablamaq üçün böyük çevrə daxilindəki nöqtələrin neçə faizinin Həm də kiçik çevrə daxilində olmağını tapmalıyıq. Bunu belə düşünə bilərik. Böyük çevrə daxilində bir nöqtə götürdükdə, həmin nöqtənin həm də kiçik çevrə daxilində olma ehtimalı kiçik çevrənin böyük çevrənin neçə faizinə tutmasına bərabərdir. Bu biraz çaşdırıcıdır. Ancaq hər ikisinin sahəsini tapıb, daha sonra bu sahələrə nisbətini müəyyən etməliyik. Burdakı 36 pi-dən istifadə etməyi düşünə bilərsiniz. Ancaq bu çevrənin uzunluğudur. Hər iki çevrənin sahəsini tapmalıyıq. Sahəni tapmaq üçün radiusu bilməliyik. Çünki sahə pi vur r er kvadratına bərabərdir. Radiusu çevrənin uzunluğundan tapa bilərik. Çünki uzunluq 2 vur pi vur radiusa bərabərdir. Deməli 36 pi yenə yəni çevrənin uzunluğu bərabərdir 2 vur pi vur radius. Hər iki tərəfi 2 pi-yə bölsək, sol tərəfdə 36 böl 2, yəni 18 alınır. Pi-lər ixtisar olunur. Bu çevrənin radiusu 18-ə bərabərdir. Bu çevrənin sahəsi bu pi vur r er kvadratının Yəni pi vur 18-in kvadratına bərabərdir. Gəlin 18-in kvadratını tapaq. 18 vur 18. 8 vur 8 bərabər 64. 8 vur 1 bərabər 8. Üstəgəl 6 bərabər 14. Sonra buraya 0 yazırıq, çünki onluqlar mərtəbəsinə keçirik. 1 vur 8 bərabər 8. 1 vur 1 bərabər 1. İndi bunu hesablayaq. 4 üstəgəl 0 bərabər 4. 4^8 = 12. 1^1^1 = 3. Yəni cavab 324-dür. Deməli sahə π * 324-ə bərabərdir. Və ya 324π-dir. Deməli bütün bu böyük çevrənin sahəsi, yəni bu sarı ilə göstərdiyim və burdakı narıncı çevrə də daxil olmaqla ümumi sahə 324π-yə bərabərdir. Deməli, böyük çəvrə daxilində götürəcəyiniz nöqtənin eyni zamanda kiçik çəvrə daxilində olma ehtimalı böyük çəvrə daxilindəki bu kiçik çəvrənin tutduğu faizə bərabərdir. Deməli, götürülmüş nöqtənin eyni zamanda kiçik çəvrə daxilində olma ehtimalı kiçik çəvrənin böyük çəvrə daxilində tutduğu faizə bərabərdir. Və bu da böyük çəvrənin sahəsinin bir hissəsidir. Deməli, 16 pi böl 324 pi Burda p-lər ixtisar olundu. Bunların hər ikisi 4-ə bölünür. Surəti 4-ə bölsək 4 alırıq. Məxrəci 4-ə bölsək nə alınar? 320-də 4 80 dəfədir. Deməli cavab 81-dir. Əslində çevrələrin ölçülərini ixtiyara götürmüşəm. Bu daha kiçik olmalı idi. Deməli, böyük çəvrə daxilində ixtiyari olaraq götürülən nöqtənin həm də kiçik çəvrə daxilində olma ehtimalı kiçik çəvrənin sahəsi ilə böyük çəvrənin sahəsi nisbətinə bərabərdir. Deməli, cavab 81də 4-dür.